Hanımlar, her vaxtınız xeyirli, uğurlu olsun, hoş gördük sizleri. Hanımlar, mən südün soyducuda uzun müddət, belə deyək, 15 gün, 20 gün, bir ay saxlanmasını sizlere göstərirəm. Bu üsulu mən baldızımdan öyrənmişəm. Məsələn, süd alırıq, soyducuda qalır, bizə hələ ki lazım deyil, tutaq ki, 3 gündən, 5 gündən, 10 gündən sonra lazım olacaq. Biz onu neynirik, biz onu dondurucuya qoyuruq. Mən bildiyimə görə də, yəni dondurucuda onun vitaminləri ölür falan filan. Baldızım dedi ki, bu üsul daha yaxşıdır. Yəni, südü qaynadırıq. Əgər qaynamış süddürsə, onu qaynar vəziyyətə gətiririk sobanın üzərində. Qaynar-qaynar gördüyünüz kimi xanımlar, deməli, bancaya əlavə edirəm və bancanın ağzını, qapağını bağlayıram. Və soyana qədər gözləyirik. Soyduqdan sonra onu soyducuya aşağı hissələrdən bir hissəyə, yəni bir gözünə, soyducunun bir gözünə qoyuruq, qalır. Yəni bir aya qədər qalır. Tutaq ki, bilirik ki, bu süd açılıb, indi mənə lazım deyil. O 3 gün qaldıqdan sonra
Ne bileyim, mən 3 gün artıq saxlamıram. Lap 5 gün qaldıqdan sonra, yəni o təhlükəlidir, onu atmalıyıq. Ona görə də heyf olmasın deyə, yəni bu cür, yəni mən etdiyim üsulla qaynar vəziyyətə gətirib, onu bankaya doldurub, qapağını bağlayırıq, soyana qədər gözləyib, soyuducudan saxlayırıq. İstədiyimiz zaman xanımlar açıb istifadə edirik. Düzdür, mən ilk dəfə də etmişəm, nəticəsini də sizlərə deyəcəm. Yəni, baldızıma güvənirəm, baldızım, böyük baldızım 71 yaşı var. Yəni, həmin baldızım bu üsulla saxlayır, belə. Yəni, ola bilsin, sizlərdən bilənlər var, bilməyənlər üçündür. Mənim üçün çox maraqlı oldu şəxsən. Bir də xanımlar, bankaların qapaqlarının bağlanmasını, asan üsulunu sizlərə göstərəcəm. Bir çox xanımlar son videomun rəy bölməsində yazıblar ki, bəs biz çox əziyyət çəkirik bankaların qapaqlarının bağlanmasında, həm də qapaqların çoxu xarab çıxır, yəni sarvat olmuş olur. Bəs siz, bir neçə xanım yazmışdı ki, siz çox rahatlıqla bağlayırsınız, bu, yəni bizə bu sirri öyrədin, deyin. Mən indi həmin sirri sizlərə deyəcəm. Yenə də qeyd edirəm, bilənlər bilir, əlbəttə ki, bilməyənlər üçündür. Xanımlar, mən də əvvəl bilmirdim. İnsan bilmədiyini etiraf etmək bacarmalıdır. Siz demək, heç mən də bankaların qapaqlarını düzgün bağlamırmışam. Elə Allaha pənah bağlanırmış. Mən yəni, bu yaxınlarda, bu il öyrənmişəm, xanımlar, sizlər onu deyim. Elə hər videoda deyirəm ki, gələn videoda izləyicilərimə deyərəm, gələn videoda izləyicilərimə deyərəm. Yəni, məncə maraqlı bir üsuldur, bağlanma üsuludur. Daha doğrusu, bağlanma qaydasıdır. Sadəcə hər videoda unuduram, deyirəm gələn videoda. Ancaq sizlərə deməliyəm ki, yəni qışlıq hazırlıqlar gedir, sizlər də bilməyənlər də bilsinlər. Xanımlar, mən Maşnağada deməli bir mağazaya getmişdim. Orada qapaq alırdım və çox xahiş etdim ki, mənə yaxşı qapaqlar versinlər. Mən gətirirəm, qapaqların çoxu xarab çıxır, o xanımların qeyd etdikləri kimi. Qapaq hələ xarab çıxır ayrı, yəni mən qalıram mat-məhətdən, işim qalır əlimdə, bilmirəm necə edim. Çox xahiş etdim ki, mənə yaxşı qapaq versinlər. Yəni orada olan satıcı oğlan idi, o dedi ki, bəs siz düzgün bağlaya bilmirsiniz. Hətta mənə də toxundu, dedim, mən 30 ildə banka bağlayıram, bəs mən niyə banka bağlamağın yolunu bilmirəm. Mənə başa saldı ki, siz deməli xanımlar, biz bankanı qaynatdığımız zaman içərisində komportmu, pomidormu, hər hansı bir nəsədə qışlıq hazırladığımızı bankanın içərisində qaynadırıq, düzdür. Qapaqları da qoyuruq ağzına. Qapaqlar da orada sterilizavat olur da xanımlar. Deməli, genişlənmə gedir bunun içərisində, qapağın içərisində genişlənmə gedir. Sonra biz neynirik? Ümumiyyətlə, qapağın bağlanma üsulu necədir xanımlar? Birinci sol tərəfə edirik, belə yerinə oturana qədər. Yerinə oturanda biz hiss edəcəyik. Fırladırıq. Oturdu yerinə, gördünüz xanımlar? Yerinə oturdu. Həmin o belə, necə deyim, belə yerləri ki var, dilik-dilik yerləri var, o oturmalıdır. Artıq qapaq yerinə oturdu. Xanımlar, qapaq yerinə oturduqdan sonra bir dəfə, gördünüz, bir dəfə sağa. Vəssalam, artıq banka hazırdır. Bankanı belə edirsiniz, heç bir su falan tökülmür içərisindən. Mən xanımlar illərdir banka bağladığım zaman əllərimin içərisi qabar bağlayırdı. Və həmin qabarlar bilirsiniz də, sonra su atır, sonra patlayır. İnanın, əlimin yarı olurdu digər qışlıqları hazırladığım zaman, bankaları bağladığım zaman. Mən bu il həmən oğlana, yəni oğlum yaşında bir oğlan idi, ona çox dualar edirəm. İnanıram ki, siz də dua edəcəksiniz. Yəni, siz demək, heç mən düzgün qaydada bağlamırmışam. Deməli, mən xanımlar neyinirəm, yəqin sizlər də belə edirsiniz. Sıxdıqca sıxıram, elə bilirəm, sıxdıqca daha yaxşı olacaq. Biz də sıxdıqca, deməli, qapağın içərisində genişlənmə getdiyi üçün, isti olduğu üçün, genişlənmə getdiyi üçün qapaq atır, yerindən çıxır. Yerindən çıxdığı zaman tırıq atır. Biz elə bilirik ki, həmin qapaq xarabdır, həmin qapaq sarvat olub. Siz demək, elə etmək lazım deyil. Mən yenə bir də qapağı açıram. Xanımlar, qapağı qoyur. Qapağın içərisində görürsünüz, bax, burada tilik yerləri. Biz elə deyirik də, belə yerləri var. Bax, bu bankan bu hissələri ki var, qapağın da orada yerləri var. Onlar oturmalıdır. Birinci sol tərəfə otuzdururuq.
oturdu, indi oturdu hanımlar. Yerine oturduqdan sonra görürsünüz boşdur hələ. Bir dəfə sağa, bəs salam, artıq banka bağlanıb. Bunu sonra nə edirik? Soyuyana qədər xanımlar belə qoyuruq. Belə də qoya bilərik. Belə qoyuruq. İsti olduğu zaman içərisində genişlənmə gedir, ancaq soyuduqca artıq sıxlaşma gedir. Sıxlaşma gedir, daha da vakumlaşır və yəni belə deyə də bərkiyir, yəni qapa bankanı yaxşı bağlayır. Yəni çox gözəl üsuldur. Çox, yəni üsul deyil, xanımlar, bunun elə qaydası budur. Bankanın siz demə bağlanma qaydası bu imiş. Mən 30 ildir, yəni banka bağlayıram. Mən hələ bu il onun qaydasını öyrənmişəm. Demək ki, hər zaman öyrənmək gec deyil. Demək ki, elə ömrümüzün sonuna qədər öyrənməliyik. Biz elə bilirik, siz də heç bilmirmişik. Bax belə xanımlar. Mən ancaq əvvəl sıxdıqca sıxırdım, xanımlar sıxdıqca sıxırdım. İsti olur, sıxmaq olmur, yenə deyirəm, əllərimizi qabar bağlayırdı. Bir də sizləri göstərirəm, çox rahat qoyuruq, yerini oturdururuq. Oturdu yerini, xanımlar. Yerini oturanda özünü hiss edəcəksiniz də. Bir dəfə sağa, vəssalam, banka hazırdır. Mən bu üsulla, yəni bu qaydada etdiyim zaman xanımlar izləyiblər, xanımlar nesəsi yazmışdır ki, necə rahatlıqla bağlayırsınız xanımlar. Siz demək elə bunun bağlanması çox rahat imiş, biz bilmirmişik. Yəni bu il xanımlar, bu qədər hazırladığım qışlıqlarda bir qapağım belə, yəni xarab olmadı. Bütün necə qapaq alıramsa hamısı da işlənib. Yəni istifadə etmişəm, heç bir də xarab olmayıb. Düzdür, indi arada sırada bir qapaq xarab ola bilər, ancaq siz demək heç şəxsən mən bağlama qaydasını düzgün bilmirmişəm. Yəni bu qədər də etiraf edirəm, yəni etiraf etmək mən heç də çəkinmirəm. Yəni heç birimiz dörd-dörd-üç ola bilmərik ki, xanımlar, bəs öyrənirik. Hər zaman, ömrümüzün hər yaşında biz öyrənirik. Hamımız bir-birimizdən öyrənirik, bir-birimizdən götürürük. Görüb götürmək çox gözəl bir şeydir. Görüb götürmək olar, ancaq onu biz həyatımızda tətbiq etməliyik. Bax belə xanımlar, sizlər də belə edin. Çox asanlıqla bankalarınızı bağlayacaqsınız və əziyyət çəkmədən. Ümid edirəm ki, yəni aydın şəkildə sizləri izah etdim. Çünki son videomun rəy bölməsində çox xanımlar soruşublar bunu. Xanımlar, yeni aldıqlarım var, onları sizlərə göstərəcəm. Onları göstərmədən öncə bir xanımın sualı var. Həmin xanımın sualını cavablandırmaq istəyirəm. Ola bilsin ki, başqa xanımlar üçün də faydalı oldu. Mən həmin xanımın rəyinin, yəni altından cavab yazmadım. Elə buradan cavab vermək istəyirəm. Xanımın rəyini də ekrana gətirəcəm. Deməli, xanım sual verir ki, qızının, bilmirəm, qızının yoxsa qızlarının saçlarına bit düşüb, bəs mən onu yəni, yox edə bilmirəm, bəs mən nə edə bilərəm? Yəni, xanım kömək istəyir. Xanımlar, sizlər öz fikirlərinizi yazın, sizlər də bildiyiniz öz üsullarınızı yazın. Ümumiyyətlə, bit saçlarda olur, tüklərdə olur xanımlar, tək saçlarda yox, qaşlarda, kipriklərdə olur. Yəni, bunun yaranma bir çox səbəbləri var. Səbəblərindən biri saçların təmiz yuyulmaması, təmiz saxlanılmamasıdır. Əlbəttə ki, saçlarına bit düşən hər bir insan pinti deyil. Bilirsiniz ki, bu keçicidir, bağçadan, məktəbdən, uşaqların saçından bir-birinə keçir. Ümumiyyətlə, xanımlar, bit nədir? Bit bir parazit növüdür, alt ayaqlıdır. Deməli, onlar saçlarda olurlar. İnsanın qanını sormaqla, mən yəni insanda olan bitlərdən danışıram, heyvanlarda olan bitlər də var. Yəni, insanın qanını sormaqla yaşayırlar. Onların açıq havada yaşama ehtimalı çox azdır. 2-3 gündən artıq yaşaya bilmirlər. Ona görə də onlar saçların dibinə girərək orada özlərinə yer edirlər və insanın, həmin insanın qanını soraraq yaşamağa başlayırlar. Və onlar çoxlu sayda yumurtalar qoyurlar ki, həmin yumurtalara da biz sirçə deyirik. Bit başqa, sirçə başqa. Hansı ki, həmin yumurtadan onların, yəni balalar əmələ gəlir. Həmin sirçədən, yəni yeni bitlər əmələ gəlir. Onlar az bir zamanda
Yəni çoxlu sayda öz saylarını artıra bilərlər, çoxalda bilərlər. Bunların xanımlar yox etmə yolları var. Mən uşaqkən yadıma gəlir. Yəni qonşuda uşaqlarda görmüşdüm. Xatırlayırdım, səhv xatırlamıramsa, qonşumuz deməli suyun içərisinə neft əlavə edirdi və onunla uşağın saçını yuyurdu. Yəni onu tam xatırlamıram. Ancaq dəqiq xatırladığım bir şey sizlərə demək istəyirəm. Deməli həmin qonşumuz uşağın saçını xanımlar, bu evlərdə milçəklərə ki səpilir diklafoslar. Yəni mən uşaqkən, yəni anam da ondan istifadə edirdim, demək istifadə etmirəm. Çünki indi hər hamıda, yəni pəncərələrimizdə setkalar var. Yəni evə təsadüfən 1-2 milçək daxil olduğu zaman da biz onları öldürürük. Ancaq rayon yerində mən xatırlayırdım, anam hər zaman bizi çıxarırdı. Yəni həyətə evi diklafosluyurdu, pəncərələri örtürdü, bir saat, yarım saat qalırdı, sonra açırdı, bütün milçəklər ölürdü. Sonradan da pəncərələri açırdı ki, iyi qoxu çəkilsin, sonra biz evə daxil olurduq. Həmin o diklafosdan xanımlar, yəqin ki, indi də var, bilmirəm, qonşumuz həmin diklafosu uşağın gözlərini yumdu, dedi, bəş-bəş gözlərini yum, həmin diklafosla uşağın bütün saçının diblərini diklafosladı və saçını bir yaylıqla bağladı. Bir saat, bir saat yarım saxladı, sonra uşağın saçını açdı həyətdə, açıq havada. Bit darağı deyirik də xanımlar, o daraqla uşağın saçını daradı, uşağın saçından bitlər töküldü və bunu bir neçə dəfə təkrarladı, səfirləmsə iki dəfə bir iki gündən bir arda-arda təkrarladı. Onunla, yəni bu bitlərin, sirkələrin kökü kəsildi. Yəni mən bunu dəqiq görmüşəm. Mən bu üsulu, yəni dəqiq bilirəm ki, bitə, yəni bitlərə son qoyur. Mənə sual verən xanım həmin bu üsuldan istifadə edə bilər. Ancaq bir başqa, yəni üsulları da sizlərə deyə bilərəm, bildiyim üsulları. Yəni onu da mənə deyiblər, ancaq görməmişəm gözümlə. Xanımlar, vazelin ki var, vazelini alırsınız. Həmin bit düşən, yəni uşağın, insanın saçının diblərinə çoxlu-çoxlu, yəni çoxlu yəni halda da vazelini çəkirsiniz. Sonra saçını bağlayıb bir saat gözlədirsiniz. Sonra yenə bit darağı ilə açıq havada həyətdə darayırsınız. Bunu bir neçə dəfə təkrar etsəniz, yəni o bitlərə son qoyarsınız. Yəni onların kökünü kəsərsiniz. Başqa bir üsulda deyim. Deməli, bir az zeytun yağı, bir az da, yəni saça sürtüləcək qədər də alma sirkəsi zeytun yağı ilə qarışdırırsınız. Yenə saçın diblərinə, əsas diblər də olur onlar xanımlar, saçın diblərinə çəkirsiniz, bir saat, saat yarım saxlayıb, sonra yuyursunuz. Bunu bir iki dəfə, bir gündən bir, iki gündən bir ard-arda etsəniz, yəni ümid edirəm ki, həmin bitin kökü kəsilər. Mənim bildiyim üsullar bunlardır xanımlar. Siz öz bildiyiniz üsullardan xahiş edirəm rəy bölməsində yazın ki, həmin xanım, yəni o üsullardan seçib öz üçün rahat olan birini etsin ki, uşaqların saçında, yəni bitlərə son qoysun. Yenə təşrar edirəm xanım, həmin mənə yəni sual verən xanım, diklafos, yəni inanın ki, son qoyacaq. Bunu mən gözümlə görmüşəm. Uşağınızın saçını yaxşı-yaxşı diblərini diklafoslayın, bağlayın, bir iki gün keçsin, bir də edin, inan ki, son qoyulacaq o bitlərə. Belə xanımlar, uşaqlarının saçlarını uzadan xanımlar, vaxtı-vaxtında yuyun, təmiz darayın, təmiz saxlayın. Əlbəttə ki, təmiz saxlanılan zaman da olur, yəni başqa uşaqlardan keçir. Belə, çalışaq təmiz saxlayaq ki, uşaqlarımızda olmasın ki, bizim uşağımızdan kimlərsə keçməsin. Başqalar da təmiz saxlasın ki, başqalarının da uşaqlarından bizlərə keçməsin. Belə xanımlar, indi də bunları sizlərə göstərim aldıqlarımı. Xanımlar, bu deməli saxlama qablarıdır. İstədiyimiz nəyisə saxlaya bilərik içərisində. Məsələn, çay, şəkər tozu, düyü, kim nə istəyir də. Üstündə yazılıb, elə eyni yazı yazılıb xanımlar. Yəni, mən oxu, başa düşmədim, ingiliscə yazılıb, eyni yazılıb. Adətən, yəni, qabların üzərində başqa-başqa yazılır da. Çayın üzərində ayrı, şəkər tozunun üzərində ayrı. Məsələn, məndə var da, kofenin üzərində ayrı. Bunun üzərində, üçün də üzərində eyni sözlər yazılıb. Bu cür ağ rəngi də var idi, xanımlar. Sonra bu cür qara rəngi də var idi. Ancaq mən qırmızı rəngi sevdiyim üçün, qırmızı
yəni çaydan çaynik dəstəyim, qazan dəstəyim, sonra belə mətbəx üçün set gördünüzdə, yəni qaşıqlar, nə bilim, görmüşdünüzdə almışdım. Yəni onlarla dəst etmək üçün mən qırmızı rəngini seçdim, götürdüm. Xanımlar, bunlardan mən çoxdan maşlaramolda görmüşdüm. Lap çoxdan görmüşdüm. Ancaq maşlaramolda xanımlar atlığı da var. Bu belə dayanır, atlığı da var. Qapaq hissəsi olandan, yəni bu bambu kimi olan hissədən. Yəni atlığı da var, yerləri var üzərinə qoyulur. O maşlaramolda 20 manatdır. Hətta mən dünən də girdim, baxdım xanımlar, görüm var. Baxdım ki, maşlaramolda elə 20 manatdır. Mən bunu deməli Maşdağada Xəyal bazarının içərisində Maşdağada yaşayan xanımlar bilirlər. Xəyala daxil olduğumuz zaman sol tərəfdə, yəni mağazalar var, yan-yana qab-qaşıq mağazalarıdır. Mən oradan aldım xanımlar. Yəni inanmazsınız, eynə Maşdağa molda da bundandır 20 manata. Bir tək atlığı var. Dedilər ki, bəs bunun qiyməti bu deyil, bu kampaniyadır ona görə. Xanımlar, 7 manata, bu üçlüyü mən 7 manata aldım. Mən çox bəyəndim, çox hoşuma gəldim. Yəni, Maşdağada yaşayan xanımlar Xəyal bazarına daxil olub, sol tərəfə yəni dönəndə orada qab-qaşıq mağazalar yan-yana yəni dayanıb girib görə bilərsiniz. Hətta biraz başqa formaları da var idi, yəni görüntülü olanlar da var idi, şəffaf olanlar da var idi. Yəni kampaniya idi ona görə. Mən çox bəyəndim. İnşallah bu rəng olan qazan dəstlərimi çaydan çaylı kimi istifadə etdiyim zaman, yəni bunlardan da istifadə edərəm. Yəni görərsiniz necə görünür. Belə xanımlar. Üzərində də qiyməti var. Üzərində də qiyməti var, xanımlar. Altında da qiyməti. Sonra üzərinə də yazıblar. 7 manat. Sonra xanımlar, bu da yəni çörək qabıdır. Mən belə bir çörək qabı istəyirdim. Çox bəyəndim, çox xoşuma gəldi. 26 manatdır. Yəni bu cür göstərim hər tərəfini sizlərə. Üzərində qiyməti var xanımlar, 26 manat. Formasını da göstərim sizlərə. Bu cür. Yəni, 2 çörək, hətta 3 çörək, yəni doğru yığmaq olar. Bizdə heç bir çörəkdən artıq yeyilmir, xanımlar. Yəni, 2 çörək rahat yerləşir, hətta 3 çörəkdə doğru yığmaq olar. Yəni, ola bilsin, kameradan görünmür. Yəni, düzdür, doğramaya da bilərik. Mən adətən xanımlar bilmirəm, bu doğrudur yoxsa yox. Mən eşitdiyimə görə çörək doğru yığdığımız zaman çörək daha tez boyatlaşır. Ona görə də çörəyi yəni yediyimiz qədər doğramaq lazımdır. Mən bacılarımda da görmüşəm, çörəyi iki hissəyə ayrılır, bir hissə qalır, bir hissəni doğrayırlar ki, o bir hissə bütöv qalsın. Doğrandığı zaman tez boyatlaşır, mən bilmirəm, belə eşitmişəm. Yəni, ortadan iki hissəyə çörəyi bölür, üst-üstə, yəni iki çörək, üç çörək də bura yerləşər. Ancaq bizdə çörək çox az gedir, xanımlar, bir çörək gedir. Mən çox bəyəndim. Belə. Burada da maqnitləndir də xanımlar yapışır. Yaxınlarda göstərəcəm sizlərə. Mən çox bəyəndim. Buradan xanımlar mikserimi götürəcəm. Mikserimi soyuducu tərəfə qoyacam. Çörək qabını elə buradan qoyacam ki, burada doğrama taxtalarımla, sonra ədviyyat qablarımla dəst olsun. Balaca ədviyyat qabı, ikili ədviyyat qabım ki var, kofi və şəkər tozu tökmüşəm. Onu da bunun üzərindən qoymağı düşünürəm ki, yer tutmasın həm də. Siz də bəyənsəniz, bəyənməsəniz, öz fikirlərinizi yazarsınız. Çünki bir dəfə mən belə bir çörək qabı almağımı yazmışdım, demişdim. Bir neçə xanım yazmışdı ki, bunlar çörəyi yaxşı saxlamırlar, çörəyi kiflədirlər. Ona görə fikirlərinizi yazın, mənə maraqlıdır. Bizdə çox çörək olmur xanımlar. Bir çörək alırıq, inanın sabaha da qalır. Yəni çörək yeyilmir bizdə.
necə yeyilmir xanımlar? Uşaqlarım ki, səhər gelir, axşam gelir. Mən də tək olurum, ona görə yeyilmir. Yəni, elə də uzun müddət bizdə çörək qalmır ki, bu, yəni, çiflətsin çörəyi. Yəni, hər gün təzə-təzə alırıq da belə deyək. Gətirib indi yaxından da sizlərə göstərəcəm. Xanımlar, mən sizlərlə sağollaşıb videomu sonlandırmaq istəyirəm. Sağ olun, Allah'ın yanında qalın. Allah'a emanet olun, gözəl xanımlar.